Hər kəsə salam, mən kənd həyatından bu gün sizlərlə gedirik, çəkək. Leysan yağırdı. Gördüyünüz kimi buraları sel aparıb. Biz də gedək, çəkək. İndi buradan keçim, gedək. Deməli, ən pis yeri keçdik. Gördüyünüz kimi çox palçıq var. Hər yer yuyub aparıb. Mən məktəbdən gəlirdim. Nə var, ıslandım, üstüm dalım suydu. Çox baxın, baxın. Bax, bax. Nə var, dolub buralara daşıb. Buralar nə var, yuyub aparıb. Gedəndə aşağılar çəkək. Bu bizim məktəbimizdir. Vənə kənd mərkəzidir. O da dükandır arxada. İndi gedirik İlhan gördüyüm yerə. Oraya getmirik daha doğrusu, gedirik onun yanına. Onun yan tərəfinə. Dostlar, nə var, leysan yağırdı, su zat gedirdi, yəni sel gəlirdi o dərəcədə. Səhər isti idi, nə var, gün var idi, indi isə gördüyünüz kimi. Hava nə var, açıb. Gedək, bax, görək, dağlardan alanıyıq. Bu da bizim meydançamızda. Sizlərə gəldim, buradan çəkdim, lap yaxına getmədim. Bu dəfə də o qədər getməyəcəm. Sizlər palçıqdır deyə gəlməyim biraz çətin olacaq. Mənə kəndinin kənd həyatı. Bax. Burada Şəms dağıdır, İranın dağıdır. Meydançı oradadır. Belə.